Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bugünə olan xəbərlərlə studiyada Ülviyyə Əliyeva. Mədəniyyət naziri Mixail Georgadzenin qərarına əsasən teatr işçiləri əmək haqqısı aşağı salınacaq. Bu isə teatr işçilərinin narazılığına səbəb olmuşdur. Bunun üçün nazirlik teatrın maliyyələşdirilməsini və işçilərin məvaciblərinin qədərinin siyahısını dərc edəcək. Siyahıda Rustavi teatrı yoxdur. Ona görə ki, bu teatr munisipalitet tərəfindən maliyyələşir. Rustavi teatrının yüksək maaş yoxdur. Aktorların məvacibi 350 laridir. Müdür Ziviya Dalidzenin dediyinə görə, maaş fondu çox kiçikdir. Bədii rəhbər Nanuka Xuskivadze olduqda bu məsələyə baxılacaq. Ekspert Koka Kiguradzi əhali ilə görüş keçirib. Görüşün əsasında yerli özünü idarə orqanlarının reforması, özünü idarənin gözlənilməsi, politik qüvvə və optimizasiya durur. Bildiyimiz kimi, dövlətimiz 2013-2014-cü illərdə yeni reformlar keçirilmişdir. Reforma əsasən yerli özünü idarə orqanları müstəqillik əldə etmiş və maliyyə müstəqilliyi qazanmışdır. Bu, o deməkdir ki, əhali özü istədikləri məsələləri həllində iştirak edə biləcək. Ola bilsin ki, yeni reformdan sonra 7 şəhər öz müstəqil idarəsini itirsin. Kənd Təsərrüfatı Naziri Levan Davitaşvili və Qaçqınlar üzrə Nazir Sozar Subari Bolnis rayonunun Retivan və Disveli kəndində olmuşlar. Onlar pendir istehsal edən şirkəti ziyarət etmişlər. Retivan şirkəti Kənd Təsərrüfatının inkişafı dövlət proqramı əsasında təşkil olunmuşdur. Disveli isə Qafqazı inkişaf etdirək proqramı əsasında yaradılmışdır. Layihə çərçivəsində yeni lazımi mallar alınmışdır. Şirkət dünya standartlarına cavab verir. Bura 5 kənddən süd gətirilir. Gün ərzində 5 ton süddən 500 kg pendir hazırlanır. 7 növ pendir yerli bazarlarda satılır. Yaxın zamanlarda məhsulun Almaniyaya ixracı gözlənilir. Dövlət naziri Ketevan Tixelaşvili Qaracalar kənd məktəbində olmuşdu. O, burada Gürcə dili dərsində iştirak etmiş və yeni eskizlər müsabiqəsi olacağını bildirmişdi. Nazirlə birgə məktəbdə təhsil və elm naziri müavini Liya Gigaur təşrif buyurmuşdur. Onlar bütün şagirdləri Gürcə dili günü münasibəti ilə təbrik etmiş və bildirmişlər ki, müsabiqə 40 maya dək davam edəcək. Müsabiqənin 4 qalibi olacaq ki, onlara da planşetlər hədiyyə olunacaq. Bu təqdimat 26 may tarixində Gürcüstanın müstəqillik günü keçiriləcək. Bu, dövlətimizin gələcəyinin inkişafı üçün zəruridir. Bunun üçün siz dövlət dilini mükəmməl bilməlisiniz. Biz çalışırıq ki, təhsili yüksək səviyyəyə ucatmaq üçün sizin heç nəyə ehtiyacınız olmasın. Mən sizi Gürcü dili günü münasibəti ilə təbrik edir və uğurlar arzulayıram. Arzu edirəm ki, nəinki Gürcü dilini, digər dərslərinizi də yüksək səviyyədə oxuyasınız. Bugün Kvema Kartli quberniyasında qabaqcıl idmançı və məşqçilər mükafatlandırılmışdır. Mükafatı 6 idmançı və 3 məşqçiyə qubernator köməkçisi Nüqzar Saliyə təqdim etmişdir. O, idmançılara sertifikat təqdim edib minnətdarlığını bildirmişdi. Belarusiyada keçirilmiş taekvando döyüş növündə idmançılarımız bürünc medala sahib olmuşlar. Astanada keçirilmiş Grimplink çempionatında isə idmançılar 2 qızıl, 6 gümüş medala yiyələnmişdir. Biz fəxr edirik ki, bizim idmançılarımız xarici ölkələrdən yüksək nəticələrlə qayıdır. Biz çalışırıq ki, hər zaman onlara dəstək olaq. Arzu edirik ki, idmançılarımız gələcəkdə də bundan yüksək nəticələr əldə etsinlər. Eyni zamanda və eyni məkanda görüşmək ümidi ilə salamat qalın.